Bismillahirrahmanirrahim. Və beh nəstəin, innəhu xeyrün nasirin və muin. Və sallallahu alə seyyidinə Muhamməd və alihi t-tahirîn. Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Fiq saatı verilişində görüşürük. Sizinlə bildiyiniz kimi biz bu saatda sizin bizə sosial şəbəkə vasitəsilə göndərdiyiniz sualları cavablandırırıq. Təbii ki bu suallar öncədən bizim digər yoldaşlarımız tərəfindən WhatsApp vasitəsilə sizə cavablandırılıb və göndərilib. Biz sizin bu suallarınızdan nəhayət dərəcədə istifadə edib xalqımıza da bu faydanı vermək istəyirik və demək olar ki, sizin bu suallarınız bizim üçün kömək olur, yeni bir mövzular açılır, yeni bir verilişlər düzəldilir. Bu sizin suallarınız sayəsində eyni zamanda bizim xalqımız da sizin suallarınızdan müştərək olaraq faydalanır. Ə birinci sualımız belədir. Amma bəzən sonoqrafiya, uzi deyilən aparatın vasitəsilə sual verilir ki, naməhrəm kişilər qadınları yoxlayır və müayinə edirlər. Bu nə dərəcədə düzdür? Baxın, bu əgər bu da iki cür ola bilər. Bəzi e, radioloqistlər, bəzi həkimlər bacarırlar bu işi. İnsanın bədəninin üzvünə baxmadan bu işi görürlər. Yəni bu var. Belə bir doktorlar var, belə bir həkimlər var. Əgər bu şəraitdə olursa və ya hicab altından, yəni bu iş riayət oluna oluna, bu iş görülürsə, bunun bu halda işqalı yoxdur. Amma xeyr, bəzi həkimlər də var, elə də təcrübələri yoxdur. Məcburdur bədənə baxsın və bu işi görsün. Belə olduqda bu iş haramdır. Və yalnız bunun yolu zəruri haldır. Ki zəruri hal nə ola bilər? Zəruri hallardan biri bundan ibarətdir ki, bu şəxsin həqiqətən zəruridir yoxlanılsın və eyni zamanda qadın həkiminə də əli çatmalıdır. Belə olduğu halda bu işin yalnız belə olduğu halda iş qalı olmayacaq. Bəziləri bizə göndərirlər ki, bəli, Bakı şəhərində bu var, amma mənim rayonumda, mənim öz şəhərimdə qadın yoxdur. Nə etməliyəm belə olan halda? Vacibdir ki, baş şəhərə gəlsin və özünü qadına yoxlatdırsın. Əlbəttə yenə də bu demək deyil ki, mütləq şəkildə bu qanundur. Çünki zəruri ola bilər, istirarı, naçarlıq halından ola bilər, təhlükəli ola bilər, Bakiyə çatdırmaq çətin ola bilər və ya bunun Bakiyə getmək imkanı olmaya bilər. Bunların hamısını nəzərə alsaq, bu imkan təqdirində olduqda biz dedik ki, özünü çatdırmalıdır məhrəm olan yerə. Növbətə sual bundan ibarətdir. Mənim dövlət tərəfindən olan kəbimin pozuldu. Yəni artıq bu dəvəldə olan qeyddə bunlar ayrıldılar. Ancaq 3 ay zaman veriblər, tam rəsmi kağız hələ mənə verilməyib. Burada deyirlər ki, mənə deyirlər ki, bu halda käbin geri oxuna bilməz. Mütləqdir ki, kağız əlinizdə olsun sonra onlar ki, käbini geri oxuturasın. Bunu mənə başa salın və izah edin. Mən sualı belə başa düşdüm ki, bu şəxs dövlətdə bu nikah qeydiyyatından ayrılıb, lakin dövlət bunlara mühlet verir. Bu adətən qanunlarda var. Hətta bizim şəriq qanunlarda da bu var. Əgər ikrah qadın tərəfdən olarsa, belə deyək. Əgər kişi qadını saxlamadıqda, kişi qadını saxlamadıqda eyni zamanda boşamadıqda da iş hakim şəriə gəldikdə, hakim şər və məhkəmə Fürşət verir burada kimə? Kişiyə. Əgər o boşamazsa, o zaman hakim şər özü qadını boşar ki, müxtəlif bunun ayrı məsələsi var əlbəttə. Bura istəmirəm gətirəm bu məsələni. Amma hər halda dövlət bunu nikahdan ayırıb, amma eyni zamanda buna müddət verib ki, bəlkə də bunlar peşman olsun və öz həyatlarına davam etsinlər. Rəsmi kağız hələ təsdiqlənməyib, rəsmi kağız verib, verilməyib. Bu şəxsə, bu xanımə deyiblər ki, əgər yazan xanımdırsa. Bu xanıma deyiblər ki, e, sən cəri oxutdura bilməssən. Və ya bir sual verən kişidirsə, kişiyə deyiblər ki, sən kəbini geri oxutdura bilməzsən. Yəni talaq hələ verə bilməssən və ya talaq ala bilməssən. Bunu nə dərəcədə başa düşəcək? Baxın, İslamda talaqın verilməsi və kəbin kəbinin kəsilməsi, nə talaqın verilməsi dövlət kəbinə və dövlət talaqına bağlı deyil. Bu birinci nöqtədə. Əgər kəvin kəslərsə bu şəxslər məhramdır, talaq oxunarsa bu şəxslər naməhramdır. Amma bu, çünki bir sıra qanun pozğunluqlarına gətirib çıxardı. Və eyni zamanda bizə çatan məlumata əsasən buna ə, bunun qarşısında allar və icazə verilmir. Bir sıra təhlükələr yaranır. Çünki görürsən ki gəlibdir ruhanın yanına. Ruhanı bunu boşayır. Sabahları qadın şəhət edir ki, sən bunu nə üçün boşam boşamısan? Məni boşamısan? Halbuki mənim hələ dövlətdə nikahım pozulma. Belə bir qarmaqarşılıqlar, belə bir problemlər qarşıya gəldiyi üçün bəli, belə bir məsləhət görülür ki, və bizim alimlərimiz də bu işi görürlər. Hal-hazırda Çoxlu alimlər də bu işi görürlər ki, birinci dövlət tərəfindən bu nikah pozulsun, yəni əmin olunsun ki, həqiqətən bunlar ayrılıblar və həmçinin çəbində də bu iş görülsə daha da yaxşıdır. Ondan sonra bəli, nikah oxulsun və ya talaq verilsin. Amma şi, eyni zamanda şəriə baxımından bunun heç bir işqalı yoxdur. Növbəti sual. Salam. Əleykum salam. Namaz Qılanda möhrü əksinə çevirib qılmaq düzgündürmü? Bir də namaz qılanda əynində dəridən nəsə olsa, elə namaz qılmaq olar mı? Burada iki sual var. Birincisi budur ki, möhrü əksinə çevirmək. O bu şübhə buradan yaranır ki, bəzi möhürlərin üzərində şəkillər vardır, yəni xətlər çəkilibdir, qabarıq xətlər və ya yazılar vardır. Onun işqalı yoxdur, çünki mühüm budur ki, bizim alnımız, başımız möhürədəsin, otursun və o bir həddə olarsa, mən alnıma möhürə qoyanda alnım möhrün hər tərəfini tam şəkildə dəyirsə, ən azı bir baş barmağın bir düyünü qədər olan miqdarda yerə dəyirsə, möhürədərsə kifayətdir və lüzumu yoxdur ki, möhürün saf tərəfinə səcdə edəsən. Bax mənalar ki, daha yaxşıdır, ehtiyata, uyğundur və eyni zamanda rahatdır. Bu sualın 1-ci hissəsinin cavabı <Sessizlik> Amma ikinci hissəsi ayrı bir sualdır. Ki namaz qılanda əynində dəridən nəsə olsa, elə namaz qılmaq olarma? Əgər dəri bu müsəlman ölkəsindən alınmış dəridirsə, misal üçün müsəlman ölkəsindən alınmış libasdır, paltardırsa, belə olduğu halda bəli, işqalı yoxdur, onunla namaz qılmaq olar. Əlbəttə, əgər yəqin bilinsə ki hətta Məşalman ölkəsindən olsa. Yəqin bilinirsə ki, bu əti haram olan heyvanın dərisindəndir. Belə olduqda bunu onunla namaz qılmaq olmaz. Növbəti sualı oxuyuram. Salam alaykum salam. Mən sualımı təkrar yazıram. Yəni yəqin ki, sual qabaqcadan yazılıb, bu cavabını ala bilməyib növbəti sualı yazıb. Çünki cavab aydın deyil. Mən krem almaq istəyirəm. Tərkibində sidi cövhəri var. Əlbəttə bilirəm ki heyvandandır. Yəni bu kremin tərkibində sidik var və bilir ki, heyvan sidikidir. Qeyri heyvandan olduğunu indiyədək eşitməmişəm. Özü də bu krem Rusiya istehsalıdır. Ümumiyyətlə xarici ölkədən alınan kremlərin əksəriyyətinin tərkibində sidik cövhəri mövcuddur nəmləndirici vasitə kimi əlavə olunur. Mən burada müsəlman ölkəsinə aid olan belə kremləri tapa bilmirəm. Demək olar ki, yoxdur. Şəriətimizdə var ki, bütün heyvanlarda sidik necəs deyil. İnək, qoyun və s. kimi. Amma bu Rusiya istehsalıdır. Rusiya deyəndə ağlımıza ilk olaraq donuz gəlir. Ona görə sual verirəm ki, bilmirəm hansı heyvandandır. Donuz yoxsa qoyun və s. amma xristiyan ölkəsidir. Mən onu alıb pakeyzab edərək e, çəkinmədən istifadə edə bilərəm yoxsa ehtiyat etməliyəm? Bəli, ehtiyata ehtiyac yoxdur. Siz onu istifadə edə bilərsiniz. Salam hacı, başqa yerdən qonaq gələn insan cemaat namazında müsafir namazı qılmalıdır, yoxsa 4 rəkatlı. Deməli, sual, bu belə başa düşürəm ki, bir nəfər müsafirdir. Əsl vəzifəsi budur ki, namazı qəsr qılsın, amma cemaatla qılır. Belə olan halda onun namazı qəsrdir yoxsa tamam? Təbii ki, bu şəxsin namazı qəsrdir. Qəsr namazı, müsafir namazı cəmata iqtida etməklə, imamma iqtida etməklə heç vaxt tam ola bilməz. Hətta buyururlar ki, qəsr namazını tam namazla və həmçinin əksinə iqtida etmək eyni zamanda bu məkruh bir əməldir. Bax maraqlı bir sıra müftülərimiz bunun cemaat namazının əhəmiyyətinə görə bunun məkruh olmamasına da fətva veriblər. Salamu alaykum. Səcdədə vacib zikirdən sonra səhvən bi havillallah zikrini dedim. Səcdədə səhv varmı? Xeyr səcdə səf yoxdur. Mən bunu ümumi şəkildə deyim ki, ümumi formada bir istifadə etmək də olsun. O da bundan ibarətdir ki, namazın arasında ümumiyyətlə zikr demək, istər bilərəkdən və ya səhvən səcdəyisə və başqa sözlə səhv səcdəsinə səbəb olmur. İnsan kəlmələri səhvən deyildikdə səf səcdəsinə səbəb olur. Bilərəçdən değildikdə namazın batıl olmasına səbəb olur. Amma Allah kəlmələri, Allahı zikr etmək, insan kəlməsi, Quran ayələrindən müəyyən gəlmiş zikirlərdən istər bilərəçdən, istər səfən namazın arasında olsa, nə namazın batıl olmağına səbəb olur, nə də səf səcdəsinə səbəb olur. Qanla necis olan bir şeyi yuyanda üzərinə bir dəfə su tökəndə qanın eyni də keçsə paçlanırmı yoxsa ikinci dəfə də buna su tökmək lazımdır əgər birinci dəfə təkcə eyni gedirsə ikinci dəfə yenə də su tökmək lazımdır bəs bir dəfə qanı paç etmək üçün bir dəfə yumaq lazımdır nə zaman onun özü və eyni arada getdikdən sonra istərsən onu əlinlə aradan apar bir dəsmlə aradan apar bir dəfə yuy və ya su ilə aradan apar sonra su ilə bir dəfə yuy Belə bir sualım var. Zəhmət olmasa cavab yazın, bəli. Həm cavab yazıblar yoldaşlar, həm də biz burada cavab veririk. Müqəllid kimə deyilir? Müqəllid o şəxsə deyilir ki, hər hansı bir müctehidi təqlid edir. Başqa sözlə, öz şəri vəzifəsini yerinə yetirmək üçün xüsusi bir müctehidin göstərişlərinə əməldir. Bu iş vacibdir, bizim əməllərimizin səih olması üçün vacibdir. Əlbəttə, o şəxslər üçün özləri müctəhid deyildir. Əlbəttə, burada yenə də artıq izaha ehtiyac var. Bunu əlavə etməyə ehtiyac görmürəm. Bugünkü vaxtımızda sona yetdi inşallah növbəti verilişimizdə, növbəti suallarınızın cavabları ilə sizin xidmətinizdə olacağıq. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağolla qalın. Assalamu alaykum və rahmatullah və bərəkatu. <Sessizlik>